Salyut gəlib, salyut. Ləhicdə bağ olanlar yazıb. Bəli, də ləhic bağları üçün çıxartıram. Dərslərin qiymətləri hələ bəlli deyil. Razmenlərdir ki, 50-dən 60-a kimi. Salyut. Salyut. Ben Rajdenin nənə yiyib toxtan sonra bağa nəvə üçün salyut edir. Valla, nənə çıxdı uşaq baş, tortu filədi, şarı partlattı, nənə də salyutu partlattı, çıxdı. Bağda bax, gör nə qəşəm, may içini nənə baltarı diye. May içini, bax, iş görən nənə yığıb, yığışdırıb, qonaqlar üçün pişirib, düşürüb, beş cür. Salatını eləyib, piçonlusunu eləyib, tortunu eləyib, midovu tortunu, napalyonu pişirib, bax, həmin nənə. Bağda bax. Su gedir nənədən, bax, tər gedir. Bax, həmin rahat mayçını paltar, salütü də bıraxdı nəvə üçün. Ki, mənim balamın, bax, yaşıdır, bax, salüt paltar. Necədir? Qəşəm. Bir də gəyə özümü alma, nənə üçün, esma yaşında giysin. Tortdan sonra salüt duda çıxar nənə. Doğrudan deyil. İmət hələ yenə oldu, üçün hələ bilmirsən, inşallah biləcək. Cibi də var, aracda indi kim nənəyə pul verdi ki, nəvənin yaşıdır. 50 bura, 100 bura. 50 bura, 100 bura. 200 bura. Va belə. Yaxşı paltardır. Əsl bax paltardır. Axşamınız xeyir olsun. Əla, əla günüz olsun. Hələ bu mənim xəstə olmuş. Deyiblər mənə, sən danışma. Mən də danışmasam duram bura. Ay gözəllər, ay ceyranlar. Ceyranələr, sizin üçün ceyranələr burdadır, bir yazsınlar görüm, çıxardım, çıxartmayayım. Yazıb, ata mən burdayam, Əli bəy. Ata mən burdayam, ya Banuşlu, ya Esma. Ya Banuşlu, ya Esma, salamlayıq sizi. Pardon yazırlar, köpək qızları. Allah sizin üzünüzü həmişə görürsün, çox sağ olun. Bir dənə qəşək paltar çıxdı, Nərmin. Nərmiş, bax, sən mamon tip mamalardan, modlu mama, cavan mama. Giyər, giyməz. Giyər. Gör nə qəşəng. Özə paltara bax, Allah oğlu verir. Allah oğlu. Paltara bax, bax. Canı eyməyir, baxam. Qoğallar qaldı yazılar. Esma da. Qoğallar birazdan çıxır. Qoğalları salamlayıram. Qoğalların ayda üzündən maçı. Esma, biz də səni salamlayırıq, öpürük. Hə, ceyranələr yoxdur. Açmıram, ha. Baxın. 8 var. Gördün, nərmiş. Bunun bax, paxlavası, bagiyeması, qolunun üstü. Gözəldir də mallarda, ay nərmiş də. Əladır. Gözəldir də, çəkdiniz. 50-60 bədənləri, ya qızlar. Oturun, baxın, kim ardan baxır? Bağdan baxanlara asobu salam. Bax, belə. Yazıblar ki, Leyla xanım tortu kəsəndə, qazan açanda Əli bəydən nəmər istər. Nəmər istəyər. Nə istəyər? Leyla xanım sizdən. Nəmər istəyər. Qazan açanda, tort kəsəndə. Nə istəyər? Nəmər, nəmər. Cibir göstərdiniz ya ona görə. Şümqayətə sağlar. Əsr Nərmin, cavan da bildir. Malinovu giyən. Malinovu pomada. Bir dənə də Chanel-in rozuvu, duxusu nədir? Chanel-in rozuvu, Chanel şanslı. Bunu üçün mən biləm hansı xanım alacaq. Bunu üçün mən biləm hansı xanım alacaq. Hə, bilirsən kimi. Nərmişim var da o cəniş dərsi buna. Mən də bilirəm, mənim də varım. Hə, boşun, bu Chanel rozuvu vırırsınız ya üçün buna. Bəh, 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 bəh. Bax, belə Murad bilir. İndirimləmiş, dördə yer alıb. Lexusdan kişi açdı qapını, min düz get düz axşam balıq yemək restorana. Nə gedər, nə gedər. Hə, özə bax, ayarlanır. Haradasız, biz... Qolun altı ayarlanır. Bülbül perspektivini iyiləşən. Çivitok anda, bir bax. Ya çivitok. Solmayan güləm, deyir bunu giyən. Bax, belə şedevr paltardır, şedevr. Buna gümüş kabluk giyinin, restorana gedin. Çox qəşəyin. Ah, krasovka giyinin, gündəlik baletkanan. Ah, basanoşka. Super, super, super. Bilmirəm, dayı nə fason çəkirsiniz, əyli çəkirsiniz, düz çəkirsiniz, biri aşağıdan, biri yuxardan. Onu sonra baxacaq Aytacla, görək ki, Aytacın başı əyli düşüb, mənim başım əyli düşüb. Onda biləcək. Burada digər rəngidir. Kim istəsə, deyəsə ki, yox, mən malinovu qiymərəm, mən risk eləmərəm, bax, sinisi də baqatıdır. Bax, malina, sini, maldakı pambığım.
xam kətan deyirlər də, kətanla qarışığıdır. Şükrə xan, elə sizi yad elədik, necəsiz? Şükrə xan bizim nədir? Dəmə elə sizi yad elədik, dəstdə göstərdik ki, sizin üçün gətirmişik. Mənim gözəl Şükrə xanım. Bu da bax, bu rəngə aplikasiyada, özdə bax, 3 suloy. Salam gözəm, salam Lamiyyə xanım, necəsiz canım mən? Çoxdanı görsəmişsiniz, darıxmışım. Mənim əziz xanımlarım. Lamiyyə xanım, ay təzə siz salamlayıram. Hamınızı salamlayıram, asıl oldu salamlar. Süper çəkilişdi Nərmincan, çox sağ olun, Asuman blok sələ şey var. Sinisindən çox gətmişəm, hə bax. Lamiyyə bacı üçün, Şükrə bacı üçün. Sonra kimi üçün? Bugün gəldi, getdi, yamal apardı. Gəldi, getdi də bəyək. Xanımız həmişə gələn adı yadımızdan çıxdı. Mən də sizə çox sağ olun. Qızı ilə gəlmişdi. Yox, boşum, hər bir bacı üçün, belə deyək, o bacı. Qullu bacı. Adını bəlkə hələ yaxşı oldu, çəkmədik. Deməli belə, bir dənə buradan gül çıxıb, bunu görək hara vuracaq. O da sənə verək də, vur bura. Olar sumka sənə gül. Deməli gözəllər. Şübhə hamısının üçün gözəl bir dəst gətmişib, Əli bəyin arxasına qədəşdir. Dayı nə mallar, nə mallar. Mərmər desən üstündə mağ gülləri, rozadır mağdur. Ya da mağaza yaxınaşarsın. Roza, roza. Roza xanımlar. Roza bacı. İlahi xanım necəsiz? Necə oldunuz? İlahi xanıma nə var, oturub bağda özü üçün. Ayaq-ayaq üstündə, əldə əl üstə baxır bizə. Çoxdan açmışsınız camı, xeyr, haradasa 20-25 dəqiqədə açmışıq. Bax, necə day gözəllər, mərmər desən, ilahi xanımın dilində desək. Material pambıq ştafil salfetka nəm nazik. Qabağını istəyirsən aç altından mayka giyik. İstəyirsən qabağını aç altından sarafan giyik. İstəyirsən altından içində giymə qabağını bağla. Bax, belə də gözəl bir şey. Bax, belə. Gördünüz? İlahi xanım gülüş atır bizə. İlaş. Bax belə. Gördünüz nə mal? Əla. İndi gəlir bunun qudası. Saxla əlində. İndi çıxır onun qudası. Quda vəbşə xaricə qeyb gələn qudadır. Bir mən yayı heç Bakıda tapılmıram. Qudasını açar, neyini açar? Mən də İlahi xan belə də şükür, əlhəmdullah. Bu da bundan, bundan çox gətmişəm, bana nəsə xoşuma gəlib, ha, bu xanımlar. Elə bildim, qudasıdır, bu elə bunun özüdür. Əkizidir. Şalvarı da bel, rezin. Şalvarını aytəsən, bunun qara maşqa maykalarla verərsən. Bax, belə, pambıq, xanımlar, bak, 100 qrama, 100 qram. Salfetka nazik, 50 dərəcə isti. İyul, avqust, nə giyərlər? Pambıq malı, təmiz pambıq, nəm nazik. Bahçiz parça. Az görək, qudası da çıxar bir əsdən. Bax, qalsa Şübə xanım, göstərəcəyik sizin üçün ayırdıqlarınızı. Hə, bir dənə də gözəllik gəlir. Bu gəlir Şükrə xanımın eşqinə. Açım, açmayım. Aça. Şübə xanım ilə deyir ki, mənə də göstərin mənim ki. Bax, bax, Şübə xanım, sənin eşqivə açıram. Bax, belə. Deməli, bax, Şükrə xanım üçün necədir nərinin səncə? Giyər, giyməz. Gedəcək bir əzdən Bodrum, Antaliyaya. Gedər, gedməz. Gedər. Şübə xanım, bax, Antaliyaya gedəndə, bax, belə, bax, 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 belə giy, bax, bu cür, bax, belə. Necədir? Əla. 50-60 bədən bizim o sambalı xanım obrazı. Çox qəşəyim aldı. Siz yaxından baxın mirvarilərə. Yaxada da mirvarilərdir qoyulma. Ətəydə də bax, bütün təqqaş karat brilyantlarla, mirvarilərlə belə malı, kelebələ malı yox. Konsertə giy, axşam atellərdə olur şov proqram konsertlər. Bax, kim hara gedəcək? Kulinana gedənlər gəlsin, Rixisa gedənlər gəlsin, su səsinə gedənlər gəlsin. Eyni şalvarlı dəst gətmişik Şükrə xanımsın üçün. Gəlib alarsınız, bax, su səsində qiyməyə. Bax, belə gözəllik. Bax, belə. Max Royala gedənlər burdadır. 200 nəfəri Instagramda, TikTokda da 270 nəfər, toplamda 470 nəfər.
Alaqa nömrəmiz 055 317 1071. WhatsApp, Instagram yazaraq məlumat ala bilərsiniz. Sabah inşallah qiymət ölçüləri məlum olacaq. Hə, gözəllər. Qiymətlərimiz məlum olacaq. Ölçüləmiz məlumdur, 50-dən 60-a qədər. Hə, bax 50-60 bədən belə mal yoxdur Bakıda. Heç yanda bu mallar yoxdur ya. Bax əminliklə deyirəm, bilirsiniz ki, boş-boş danışmaram. Nə deyirəm? Dediyim sözü əminliklə deyirəm. Dəqiq deyirəm. Yoxdur Bakıda heç yanda bu mallar, çünki heç Türkiyənin özündə güclə bizim üçün tapırıq. Bax, 50-60 bədən paltarın eleqantlığına baxın qızlar. Gör nə qəşəng rastivetkası var. Yum-yumşaq, nazik, sərin platya. İşə giyinmək olar, konferansa giyinmək olar, gəzməyə giyinmək olar. Kəstir hamısının gəlirsiniz bütün günü ki, boyun balacadır, paltarlar uzundur. Mən bilirəm, zaten mənim analarım hamısı boyu bəstədir. Bu uzunluqda adamlar yoxdur bizdə, hamısı kəsilməlidir. Bunlar qoyurlar İtalyan uzunluğu, şalvarlar kimi. Haçan şalvar almışıq, həmişə kəstirmişik. İndi də donlar elə olub son dəb. Çox uzun tikirlər ki, kim hardan istəyir bir damcı kəs də. Hardan istəyirsən, biraz kəs. Biraz kəs, böyük kəs, oca baxır sizin istəyə. Bir oxu görüm, komentləri görüm, nə deyir də xanımlar. Şübə xanım eyni şalvar istəyir. İlahi xanım da yazır. 50-60 şey, gəl bunu 5 38 bədən plat yollamış, canlıya sizin üçün bura kök adam çağırım ki, bunları giysin, ne burada? Paltar fabriki açında, podium fabriki. Podium fabriki açıcı inşallah. İnşallah. Açıcı inşallah. Bak belə. Bu da qəşəm aldı deyən, çox gətmişik. Gələsiz hamımıza çatacaq. Çatacaq, həsiz alın. Bu da qarasıdır, gözəliyin. Gəlibdir, gəlibdir. Axşamınız xeyir, Samirə xanım, necəsiz? Bazar olsun, çox sağ olun, minnətdarıq. Bu da Qudanın dipsi qızıdır. Sevil xanımı. Bu da Qudanın day qızlardır, bax. Orta yaş day qızlar. Bax belə, hərəsi bir yerə gedib də, hərəsi bir nəsildə ağ bir çəkdir, bax. Üç day qız, ya caban, orta yaş, əni qızlardır. Yəni, yaş qoymuram da mallara. Səkinə istəyirə ilahə, day qızlar, bax belə. Ayda qızıma da salam, Aytaca da ilahəm salamlayır sizi. Bizdən salamlayırıq. Çox sağ olun ilahəm. Bizim dəyəli müdürümüz. Boşdur, boşdur. Əlini sayıq. Qətkini deyirəm. Nərmiş qiymətləri bilirsiniz, yox canım, bilmirik qiymətləri, sabah biləcəyik inşallah. Nərmiş qiymətləri bilir. Nərmişdən bir qiymət soruşan, iki qiymət soruşan, üçüncü soruşmur. Niyə? Ki, dedim də xanım, 150 manat. Düz deyil, biz də. Həh, gözəllər. Bəyəkini ver Qudanı, Şükvə xanımı. Bax, Şükvə xanım, biri sizsiz, biri də o əmsi, əmbüz qızı vardı ya, gəlmişdi dünən yanımızda. Bax, biri sessiz, biri o. Bağda gəzən iki gözəl, biri sənsən, biri də mən. Yorulmayaz, çox sağ olun, Səadət xanım. Rəngi sarıfan, sarıfan gibi sabah inşallah bəlli olacaqsa, bəyəzəcəm. Anana, bəyək çıxmışdı, yaşıl pəncə. Deyi, Aytac. Deyi, qaş. Aytac. Bax, belə Aytac. Gördünüz, bax, belə gözəllikdir də. Hansı rəq qəşək görünür, ikisi də. Hə, saxla. Hərəsinin öz yeri var, adam var deyil, yox. Hər zövqə görə. Rəng mənə şit olar, qara xoş olar. Adam var deyil, yox, qara məni boğdu, rəng məni açdı. Bu işlər çox çətin işlərdir. Zövqlərlə tartışılmaz. Hələ bizim poizm xanımlarının zövqü ilə. Heç tartışılmıyor, heç. Bax, bunun da gördünüz, bax, tək qaşı, karatı, brilliantı, bax, hər şey üstündədir. Və bir məmində yuyanda bu paltar yuyan maşından sonra necə tapacaqsınız? Yo, qopmur. Bir sən deyə. Bunlar paltar yuyan, onlar Duckman deyə bilir neyinir. Hamısı piston üstədir. Hamısı piston üstədir. Alın, giyinin, sonra da gəlin ki, əli töküldü qaşları, gəlin dalaşaq. Bax belə. Şəhrəli paltarın əli rəzmələri əlbəttə ki var. İndən 18 km stansiyasında var. Qara maket qaynağı qəşəndir. Qızlar, səssiz çıxmır, ha, cücələr. Hanı bə, səssiz çıxıcaydı, nə oldu? Heç...